Nərim bir günü ki, böyük bir dananı qurban kəsir və böyük bir ocaq qalayaraq qızına belə deyir: "Əziz qızım, yaxınlarımızı və qonşularımızı çağır, gəlsinlər. Kəsdiyimiz heyvandan birlikdə yeyək." Qızı yüksək səslə qışqırmağa başlayır: "Evimizdə yanğın çıxdı, yetişin ey əhali, evimizdəki bu yanğını söndürməyə kömək edin." Bir neçə dəqiqə keçərində bunu eşidən bir qrup insan yanğını söndürmək üçün qaçaraq kömək etməyə gəlirlər. Ancaq evlərinin ən yaxın qonşuları, yaxınları bu fəryadı duymamış kimi davranır və gəlmirlər. Yanğını söndürmək üçün gələnlər kəsilən heyvanın ətindən yiyib qarunlarını yaxşı doyururlar. Hətta ev sahibi yardıma gələnlərin hər birinə bir hissə ət verərək yola salır. Daha sonra təəccüblü bir şəkildə qızından soruşur. Qızım, bu nə məsələdir? Gələn insanları tanımadım və onları daha əvvəl heç görmədim də. Yanğın var deyib qışqırdan sevdiklərimiz, yaxınlarımız, qonşularımız bəs niyə gəlmədilər? Qızı gözləri yaşlı bir şəkildə belə cavab verir. Atazan, evimizdəki yanğını söndürməyə gəlməyənlər bizi yanğına tərk edənlərdir. Bizim həqiqi dostumuz yaxın bildiyimiz insanlar deyillərmiş demək ki On şövət dost olmağı, cömərliyi və qonaq pərvərarlığı haqq edənlər bizə köməyə gələnlərmiş. Deməli, hər tanıdığımız, özümüzə yaxın bildiyimiz insanlar bizim həqiqi dostlarımız deyilmiş. Köməyə ehtiyacımız olduğu zamanlarda yanımızda kimlər var, ona diqqət etməli, pis günümüzdə bizdən uzaq duran insanları yaxşı tanımalıyıq.